Şehitler torpağa yeni can verir. İller idi yaralıydı Qarabağ. Şehitler, gaziler ona qan verir. Tarix unutmayır qəhrəmanları. Bugün Qarabağda dastan yazılır. Vətən torpağına göz dikənlərin alnına əbədi damğa basıldı. Vətəni canından üstün bilərək şəhadət andını içdi şəhidlər. Torpağı düşməndən azad edərək ömürlük tarixə keçdi şəhidlər. Mən vətən uğrunda döyüşə getdim. Vətən torpağında canımdan keçdim. Öz iki balamı salıb yadıma Allaha yalvarıb əmanət etdim. Məryəmim, Məhəmmədim körpə olsa da son dəfə sözümü dedim onlara. Mən şəhid olsam da siz ağlamayın. Fəxrlə deyin ki, vətən sağ olsun. Şəhidlik məqamına yetişdim deyə məzarı üstə gəlib deyərsiniz. Oğlumun adını Məhəmməd qoydun, özünsə Məhəmməd övradın oldun. Sən getdin həsrətinlə, yandı bağrım külə döndü. Göz yaşlarım dayanmadan, axıb gedən selə döndü. Çıxıb getdim, bax geridə, gül çöhrəsi solan qaldı. Bir də öpüb qoxladığım, iki körpə balan qaldı. Seçdin şəhidlik zirvəsini, məqamına çatdın Davud. Azərbaycan bayrağını şərəflə ucatdın Davud. Allah bütün şəhidlərimizi rəhmət eləsin, onların ruh qarşısında başlayın. Döyüş başlayanda xəyala daldı. Düşmən etdiklərin yadına saldı. Hərbiyə yazılıb forma saldı. Geyinib vuruşduq vətən yolunda. Davud şəhid oldu vətən yolunda. Füzulidə amansız döyüş edildi. Davud da torpağı azad edildi. Davud şəhid oldu vətən yolunda. Düşmən tünelindən mərmilər attı. Mərmilər Davudun yanına çatdı. Partlayıb mərmilər İgidimin döşünə battı. Davud şəhid oldu vətən yolunda. Cənnətə qavuşdu o Füzulidə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bunların valideynlərinə can sağlasın.